Azərbaycandakı tam 14 milyard manatlıq 51 fermer təsərrüfatı yaradılır. Bu təsərrüfatlar 32 rayon üzrə 240 min hektar ərazini əhatə edəcək. Bunlardan 34-ü bitkiçilik, 14-ü bitkiçilik və heyvandarlıq, 1-i heyvandarlıq fəaliyyəti, 2-si isə eyvan sənayesi üzrə ixtisaslaşıb. Artıq 44 agropark fəaliyyətə başlayıb, digərlərində isə layihələndirmə işləri aparılır. Bugünədək 25 agroparka İqtisadiyyat Nazirliyinin Sahibkarlığı İnkişafı Fondu tərəfindən 184 milyon manat güzəştli kredit və 27 agroparka 1 milyard manat dəyərində investisiya təşviqi sənədi verilmişdir. İnvestisiya təşviqi sənədi verilən 26 agroparkı texnika, texnoloji avadanlıq və qurğuların idxalı üzrə təsdiq edici sənədlər almışdır. Həmin ki, bu təsdiq edici sənədlər üzrə agroparklar 39,8 milyon manat güzəşt əldə etmişdir. Onu da qeyd eləmək istəyərdim ki, agroparklara bugünə dək 1,3 milyard manat özəl investisiya yatırılmışdır. Agroparklar məşğulluq səviyyəsinin artırılmasında da mühüm rol oynayır. Hazırda bu sahədə ümumilikdə 4 mindən çox işçi daimi, 5 mindən çox işçi isə mövsümü işlə təmin olunub. Gələcəkdə əlavə 5 mindən artıq iş yerinin yaradılması nəzərdə tutulur. Azərbaycanın agroparkları inkişaf etdirməkdə əsas məqsədi kənd təsərrüfatı məhsulları ilə, ərzaq məhsulları ilə daxili tələbatın ödənilmə səviyyəsini yüksəltməkdir. İdxalın səmərəli şəkildə azaldılmasına nail olmaqdır. Eyni zamanda da ixracı stimullaşdırmaqdır. Təbii ki, agropark şəkildə fəaliyyəti göstərən müəssisələr müəyyən tarixçəsi olur, müəyyən əlaqələri olur və onlar xarici bazarlarda təmsil edəcək mütəxəssisləri cəlb edə bilirlər, keyfiyyətli, ixtisaslı mütəxəssisləri işə cəlb edə bilirlər. Qeyd edək ki, 2018-2021-ci illər ərzində agroparklarda ümumi sahəsi 7600 hektardan çox olan meyvə bağları salınıb. Həmçinin 2021-ci il ərzində meyvə bağlarından ümumilikdə 23255 tondan çox məhsul əldə edilib. Nilufər Səlim, Teleşəhər.